ana dedim. Ürəyimə yanar odlar saçıldı. Ana dedim, bir ürpəniş hasıl oldu canımda. Ana dedim, karşımda bir gözəl səhnə açıldı. Ana dedim, fəqət onu görməz oldum yanımda. Ana, ana bu kəlmənin vurğunu yam əzəldən. Onu gözəl təsvir etməz düşündüyüm satırlar. Ana olmaz bizə hər evlat deyən gözəldən. Çünki onun xilqətində ayrıca bir füsun var. Başqa aləm yaşamadım belə gözəl biçimdə. Onu Allah gözəlliyin cilvəsində yaratmış. Ana, ana çiçəkli bir fidandır ki içimdə, ta əzəldən kök salaraq ürəyimdə boyatmış. O fidanı bəzi vaxtlar istəyirəm çəkərək, qopardım ürəyimdən, fəqət onda varlığım sızlayaraq sanki bir səs qopur incə və titrək, bir lisanla söyləyir ki, mənə dəymə, yazığım. Çünki səni mən bəslədim, mən böyütdüm, oxşadım. Söylədiyin sözlər ki var beşiğinin üstündə, oxuduğum türkülərin kölgəsidir övladım. Mənə məxsus vərəqlər var hər kitabda, hər dində. Nə doğru söz yazıqlar ki görməmişəm onu mən. Deyirlər ki Müşfiq xəstə bir tifildin ananı, baban kimi soyuq əllə qucağına çəkərkən, yalnız azı fəqanındır titrədən hər yanı. İndi mənə hər kəs anan, baban varmı desə, deyərdim ki qapılmadan bir xülyaya bir hissə. Olan olmuş, keçən keçmiş. İndi məni yaşadan bir müqəddəs, bir səmimi əməlim var tapdığım. İnandığım bir qiblə var. O da ki, hər gün, hər zaman, yorulmadan qollarımla düşünərək etdiyim bir aləmdir. Bir aləm ki, səmaları qıpqızıl, yüksəkliyi, alçaqlığı, fəzaları qıpqızıl. Bir aləm ki, səmaları qıpqızıl, yüksəkliyi, alçaqlığı, fəzalar qıpqızıl. Müəllif Mikail Müşfiq. Səsləndirdi Kənan Əkbərov.